Gəncənin 20 məktəbindən 40 nəfər əlaçı və fəal şagird bir arada. Onlar bir amal uğrunda rayonları qarış-qarış gəzərək daha yaxından tanımaq üçün yola çıxıblar. 4 rayonu 4 günə gəzənləri siz də tanıyacaqsınız. Novruz bayramı münasibəti ilə yaranan qeyri-iş günlərində maksimum faydalanmaq məqsədi ilə məktəblərin bölgələrə tanışlığı təşkil edilib. Ölkəmizi tanıyaq maarifləndirici tur aksiya çərçivəsində Gəncə məktəbləri Qəbələ, Şəki, Zaqatala və İsmaili rayonları barədə daha müfəssəl məlumatlandırılacaqlar. Mənim uşaqlıq arzularımdan biri olmuşdur ki, Azərbaycanın Qəbələ, Şəki, Zaqatala, İsmaili bölgələrini görüm, oranın mədəniyyəti ilə, tarixi ilə, coğrafiyası ilə tanış olum. Mən həm də arzularımdan biri odur ki, mən oranın insanları ilə tanış olum, orada dostlar əldə edim və bu fürsəti səmərəli istifadə edim. Bu layihədə ilk dəfədir iştirak edirəm və bu haqda həmişə televizorda, internetdə görmüşəm. Mən də hər zaman bu layihədə iştirak etmək istəmişəm. Bugün artıqca arzuma çatıram. Biz bugün Qəbələ, Şəki, Zaqatala bölgəsi üzrə hərəkət edəcəyik. Deməli, mən bu haqda kitablarda, tarix əsərlərdə çox oxumuşam. Onun tarixi abidələrini görməyi çox istəyirdim. Bu layihəni təşkil etməkdə bizə dəstək göstərən cənab prezidentimizə çox təşəkkürümüzü bildirirəm. Bizdən qabaq burada iştirak edən uşaqlara mən baxırdım və mən də ora iştirak eləmək istəyirdim. Çox həyəcanlıyam və ümidvaram xoş təəssüratlarla geri qayıdacaq. Dərslikçilərdən oxuduqları, televizorda gördükləri tarix abidələrin, mədəniyyət ocaqlarının, adət və ənənələrin, gedən sosial-iqtisadi inkişafın şagirdlər bu ekskursiya zamanı canlı şahid olacaqlar. Bununla həm vaxtlarını səmərəli keçirəcəklər, həm dünya görüşünün formalaşması gedəcək, həm də özlərinə yeni dostlar qazanacaqlar. Sadalananlara nail olmaqda məktəblərə təhkim edilən tur rəhbəri kömək edəcək. Məktəbdə öyrəndikləri nəzəri biliklərin əsasən həmin ərazilərdə praktiki cəhətdən nəzəri deməli sınaqdan keçirməkdən ibarətdir. Düşünürəm ki, bu layihə gənclərin gələcək inkişafında, onların dünya görüşünün formalaşmasında daha böyük rol oynayacaq. Gələcəkdə şəxsiyyət kimi yetişməsində, nəticəyə yönlü insanlar olmasında böyük rol oynayacaq. Gəncə məktəblərinin şimal-qərb bölgəsi ilə tanışlığı 15-18 mart tarixlərini əhatə edəcək. Eləcə də tur aksiyası çərçivəsində Sabah Respublikanın 6 şəhər və rayonundan olan şagirdlər Gəncə ilə daha yaxından tanış olmaq imkanı qazanacaqlar. Elton Cabbarlı, Emin Məmmədzadə, Gəncə.